Bakıda 28 may metro stansiyası yaxınlığında bədbəxt hadisə baş verib. Ölkə TV Real TV istinadən xəbər verir ki, bir qadının başının üzərinə dəmir düşüb. Nəticədə həmin qadın hadisə yerinə keçinib. Qeyd edək ki, ətrafda tikinti prosesi gedir. Ehtimal olunur ki, dəmir parçası qadının üzərinə həmin istiqamətdən düşüb. Havanın küləkli olması da buna şərait yaradıb. Allah rəhmət eləsin.